Azərbaycan Prezidenti İlham Əliyev əhalinin müdafiəsini gücləndirmək məqsədi ilə növbəti sosial paketi təsdiq edib. Qafqaz İnfo xəbər verir ki, ölkə rəhbərinin imzaladığı paket bu istiqamətdə həyata keçirilən dövlət siyasətinin davamı, silsilə tədbirlərin növbəti mərhələsidir. Prezidentin imzaladığı müvafiq sərəncamlarla minimum aylıq əmək haqqı 180 manatdan 250 manata çatdırılıb. Dövlət qulluqçularının aylıq vəzifə maaşları 50% artırılıb. Bundan başqa imzalanmış sərəncamlarda hərbi və hüquq mühafizə orqanlarının xüsusi rütbəli əməkdaşlarının və mülki işçilərinin əmək haqlarının 40% artırılması nəzərdə tutulub. Eyni zamanda dövlət ümumi təhsil və peşə təhsili müəssisələrində çalışan bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi aparılan müəllimlərin vahid aylıq vəzifə maaşları orta hesabla 20% artırılıb. Sərəncamlarda dövlət büdcəsindən maliyyələşən bir sıra digər təşkilatlarda çalışan şəxslərin aylıq vəzifə maaşlarının orta hesabla 40% artırılması da nəzərdə tutulub. Qeyd edək ki, İlham Əliyevin imzaladığı sərəncam sentyabrın 1-dən qüvvəyə minir.